Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Metronun Elmlər Akademiyası stansiyasında 25-30 yaşlarında bir gəncin vəziyyəti pisləşib və həkim çağırılıb. Metronun Elmlər Akademiyası stansiyasında 25-30 yaşlarında gəncin vəziyyəti pisləşib. Hadisə səhər 08:20 radələrində baş verib. Ərazidə olanların sözlərinə görə vəziyyəti pisləşən sərnişinə vətəndaşlar və metropolitenin növbətçi əməkdaşları kömək göstərib. Daha sonra əraziyə həkim çağırılıb, həkim müdaxiləsindən sonra sərnişinin vəziyyəti stabilləşib. Böyük Britaniyanın paytaxtı Londonda milli bayram keçirilərkən partlayış olub. Partlama kadrları anbağın düşüb. Böyük Britaniyanın paytaxtı Londonun şimalında yerləşən Stamford Hill rayonunda baş verən partlayış nəticəsində azı 30 nəfər yaralanıb. Bu barədə Daily Express yazıb. Hadisənin baş verməsi ilə bağlı bir neçə versiya var. Məlumata görə yahudilər Lagbaumir bayramı qeyd edərkən tonqala partlayıcı atıblar. Bu zaman partlayış baş verib və nəticədə tonqalın ətrafında olanlar yaralanıblar. Digər versiyaya görə isə hadisə smartfonun partlanması nəticəsində baş verib. Yeni təyin olunan kənd təsərrüfatı naziri öz işçisini yanına gətirib. Agrolizing Açıq Səhmdar Cəmiyyətinin yeni sədrinin adı məlum olub. Agrolizing Açıq Səhmdar Cəmiyyətinin yeni sədri Seymur Mövlayevdir. Seymur Mövlayev bundan əvvəl 3 saylı Asan Xidmət Mərkəzinin direktoru olub. Qeyd edək ki, Seymur Mövlayevdən əvvəl Agrolizingin sədri Elşən Məmmədov idi. Kənd Təsərrüfatı Nazirliyinin əmri ilə Elşən Məmmədov Nazirliyin Texniki Siyasət Şöbəsinin direktoru təyin olunub. Daha bir maraqlı xəbər. Yeni təyin olunan təhsil nazirinin qərarı ilə may ayında bütün müəllimlər yenidən imtahandan keçəcək. May ayında müəllimlərin bilik və bacarıqlarının növbəti diaqnostik qiymətləndirilməsi keçiriləcək. Təhsil Nazirliyindən verilən məlumata görə qiymətləndirmədə əsas iş yeri olaraq müddətsiz əmək müqaviləsi əsasında işləyən müəllimlər, gənclərin çağırışa qədərki hazırlıq rəhbərləri, direktor, direktor müavinləri, məktəbdən kənar və sinifdən xaric işlər üzrə təşkilatçılar, yerli təhsili idarəetmə orqanlarında dövlət qulluğu və metodist vəzifəsində çalışanlar iştirak edə bilərlər. Diaqnostik qiymətləndirilmədə əvvəlki imtahanlarda aşağı nəticə göstərən, ikinci ixtisası üzrə tədris aparan, habelə daha öncə diaqnostik qiymətləndirmədən keçməyən şəxslər də iştirak edə bilərlər. Qızına 400 minlik toy edən köhnə lift idarəsinin müdiri Qüdrət Şükürovun qalmaqallı məhkəmə prosesi keçirilib. Bir çox nüans ortaya çıxıb. Mayın 3-də Nərmanov rayon məhkəməsində hakim İslam Qurbanovun sədirliyi ilə Qüdrət Şükürovun kürəkəni, Elşən Əsgərli və digərlərinin işi üzrə məhkəmə iclası keçiriləcək. İttiham aktında yazılanlara inansaq, Elşən Əsgərli keçmiş həyat yoldaşı Aysel Şükürovanın indiki əri Oktay Əhmədova qarşı xuliqanlıq edib. İttiham aktında yer alan məlumatlara görə o xuliqanlıq edərkən dostları yanında olublar. 7 yanvar 2017-ci il tarixində Nərmanov rayonu 2-ci sülh döngəsi küçəsində yerləşən avtomobil dayanacağında baş verən mübahisə zəminində Oktay Əhmədova zor tətbiq edildiyi qeyd olunur. Elşən Əsgərlinin atası Rəfail Əsgərov deyir ki, əslində döyülən də iş üzrə təqsirləndirilən şəxs statusuna gətirilən də onun oğludur. Oğlumu döyüblər, indi də Qüdrət Şükürov korrupsiya yolu ilə dövlət büdcəsindən taladığı pullar hesabına oğlumu təqsirləndirilən şəxsə çevirib. Onlar istəyirlər ki, oğlum Elşən Əsgərova təzyiq göstərib, öz övladından imtina etməsinə nail olsunlar. Qüdrət Şükürov xəbər göndərir ki, Elşən öz oğluna, yəni onun qızından olan oğlunlar imtina etməsə, həbsə gedəcək. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.